şükür artıq uşaqlarda çəkir ikir çoxları üçün yaxşıdır bu mənim üçün əmək əlif fikir gündüzləri çayxanada cikələr isə disko barda böyüyəndə mütləqəm isə həyətində nəşə fikir birinə bir söz deyəmirsən peşi birdən düşür canına bilirəm hər şey dəmləndi səhər çoxdan düşüb qanlı cavan yaşdan baxdı törmələrdə çəkir belə insanın sonra isə ailəsində düşür amı qəhər çağına söhbət yaradırlar bitkilər aranı qıcışdırıb acımasızca vururlar səni divara sıxışdırıb 5-2 manat puldan ötürü nələrə əl atmırlar dövürlər küçədə səni əyin başına qıcışdırıb yaxşılığı başa düşməz yolla gedən birisi ruhan bizi öldürürlər nə olsun amma bədən dirir zaman geriye qayıtmayacaq burasını bilmirlər bax beləcə hamısı ölür vaxtlarını hədər itirib elə bilməyəcək biriyəm dalım doktor ordu durur özümü sizə atay etmirəm arada küçədə fordu vurub düzdə gələndə də gözümə elə baxırlar ki onlar adiban da yox sanki ölümdə brex ordudur Öyünmə, bacar millət səsinə qaldır Bellə bıçaq deyim qara Əllə silah vursa beyin sirkələnər Zəlzələdəki yekə baldır Kəliməz çox baxıldı Prodüzerin oğulları Söhbət sat arıxa fondu Lazım birinin boğulmağı Axır sözü demək istəyirəm Qaqaşlanma bıraq gedin Belə halda bu qədər şeylər Elə bir hamısı çox olmadı Yaşırlardı polis məkanı Gündə biri göylü bölür Bilib əsəmənc arıxa qarşı Ona görə onu söylüb önü Hamı o dünyadan bura göndərilib Və sonda isə davalardan əmin yerə sönüb dönür Nəyə lazım bunlar axı gəlin bacı dinə imana Artıq belə şey olmayacaq bu cür sözü denin inana Bizi dinləyən hər bir insan deyir cəmiyyətimiz bulardı da bir gəsətir Söz deyirəm dinləyir ki belə qınama Bu rapi yazma səbəbi isə gözlərinizi açmaq idi Lazım dinən təs çevirib kölkə işıq saçmaq imi Sevki ömidi ölmüş insan bilib yenidə hisslərini Üz çevirib geri çəkilmə millət artıq amı bildi